Bugün Uyghurlarımızın müdafiə etdiyi imkanı Teymur barədə verilmiş, həbs qəti imkan tədbirinin seçilməsi bağlı verilmiş təqdimata baxıldı. O, Daxşa Nazirin yaydığı kimi ədə qorxu ilə pul tələb etmək 182.2-ci maddələ, 2.2 və 2.4-cü maddəsi ilə təqsiri bilinir. Təqdimata görə o ayrı-ayrı epizodda 3 epizod üzrə 2 nəfərdən ədə qorxu ilə pul tələb etmişdir. Lakin Teymur Kəmil özünün bu məsələdə təqsiri bilmir və onlardan bu məsələdə xəbər olmadığını bildirdi. Qansa çəkilmiş videoların silinməsi ilə bağlı. Tək onu deyə bilərəm ki, yenə əvvəlki olduğu qaydada ittiham tərəfindən hansı bir sübut təqdim etməmişdi həbsin seçilməsi ilə bağlı və onunla bağlı ittiham tərəfindən sual verdi ki, bunun cinayət təqibini həyata keçirən orqanlarının qaçıb gizlənməsi ilə bağlı mane olma, sənədlərin saxtalaşdırılması və digər təqdim edilmiş əsaslarla bağlanan sübutlar var. O bildirir ki, hər hansı bir sübut təqdim edilməyib. Bütün bunlara baxmayaraq, məhkəmə onun barəsində 4 ay müddətinə həbs qəti tədbiri seçildi. O çıxışında Teymur bildi ki, bu jurnalist fəaliyyəti ilə bağlıdır. Ölkədə indiyə qədər həbs edilmiş 6 jurnalistdən sonra bunun həbsidir. Və digər tərəfin bildirdi ki, onu müşəkkil cinayətkara qarşı mübarizə idarəsində döyülmüşdür. Ona əvvəlcə narkotik maddələri tələb ediblər, etiraf etsin, lakin o etiraf etməmişdir. Bundan sonra bir neçə şəxsdən üzləşmə olub və onun barəsində həmin qərar seçilib. Bu qədər təxminən. Həbsdə insan vəziyyəti necə olur? Bədəndə hər hansı bir döyülmə xəsarəti deyil? Yox, işkəncə olmur, sadəcə döyülmələr olur. Hüquqi baxımdan hə, döyüblər. Dedi ki, döyüblər. O məhkəmə bildi ki, onu döyüblər.